söz verilir Xəzər Universitetinin təsisçisi, direktorlar və qeyyumlar şurasının sədri Professor Hamlet İsaxanlıya. Hamı xoş gəlibdir, xoş gördük sizi. Mən biraz çaşdım, elə bilirəm, mən oxumara çağırmam. Orkestrə çağırmaqda gedib, mən oxuya bilmirəm. Hörmətim Murat Taclayev, sizin Vadə xanım, bütün dostlarınız, ailəniz, xoş gəlibsiniz. Bu gün bayramdır. Birinci növbədə Üzeyir Hacıbəyli bayramdır. Bizim musiqimizin peyğəmbəri, dahi bəstəkarımız, mədəniyyətimizin yaradıcılarından biri olan Üzeyir Hacıbəyli adına beynəlxalq festival keçirilir hər il. Və biz çox məmnunuz ki, o beynəlxalq festivalın 1-2 günü Xəzər Üniversitində keçirilir və Xəzər Üniversitində beynəlxalq festivalın keçirildiyi yerlərdən biridir. Çünki biz çox sevirik Üzeyir Hacıbəyli, çox sevdiyim musiqini, incəsənətimizi, xalqımızı, istedadlı insanlarımızı. Onlardan biri, məşhur insanlardan, istedadlı insanlardan biri, bu Murat Taclayev, bu da qonağımızdır. Əslində qonağımızdır demək düz deyil, çünki mən burada qonağam, mən Tiflisdən gəlmişəm, Murat Taclayev Bakılıdır. Necə ki, Üzeyir Hacıbəyli Azərbaycan peşəkar bəstəkarlıq məktəbinin banisidir. Biraz daha geniş demək, o söz Üzeyir Hacıbəyli üçün biraz dar səslənir. Üzeyir Hacıbəyli Azərbaycan mədəniyyətinin yaradıcılarından biridir və ümumiyyətlə Avropa musiqisi ilə şərq musiqisini qovuşduran sintez yaradan pioneerlərdən biridir, birincisidir. Murat Taclayev o məktəbi keçmiş. Dağıstanın Üzeyir Hacıbəyovudur, mən onu bu cür görürəm. Çünki Dağıstan Peşəkar Bəstəkarlıq Məktəbinin yaradıcısıdır. Yaradıcılarından, banilərdən biridir, ən azı bu sözü tam haqla deyə bilərdik. Ümumiyyətlə, Azərbaycan və Dağıstan deyəndə doğrudan da iki qardaş yada düşür. Çünki biz yanaşıyıq, bizim şimal sərhəddimiz Dağıstandır, Dağıstanın cənub sərhəddi bizik. Düzdür, bir böyük Rusiya var, amma biz Dağıstanı görürük birinci növbədə. Rusiya Dağıstandan keçib bizə gəlir, biz Dağıstandan keçib Rusiyaya gedirik. Tariximiz də, mədəniyyətimiz də bir-birinə çox bağlıdır. Azərbaycan tarixini yazanlar, böyük tarixçilər həmişə Dağıstan tarixində bərabər yazıblar. Məsələn, Abbasqulan Bakıxanovun məşhur əsərinin adı belə idi, İstoriya Vostoknik Kitazki Kafkaz. O cür adlanırdıq və Şirvan və Dağıstan tarixi yazırdıq. Xalqlarımız bir-birinə mədəniyyət cəhətlərində çox yaxındır və bir-birinə də bənziyirlər. Məsələn, Dağıstan dünyanın ən rəngarəng ölkələrindən biridir. Bir millətlər mənada. Qeyrali dərəcədə çox millətlər yaşayır orada və həmin millətlər Azərbaycanda da yaşayır. Yəni, sərhəd rayonlarımız eynidir. Dağıstanda Azərbaycanlar yaşayır. Azərbaycanda bütün Dağıstan xalqları, avarlar, qumluqlar, ləzgilər, məyələr, hamısı yaşayırlar. Yəni, biz sanki belə deyək ki, doğrudan da bir eyni xalqların iki məkanda yerləşməsidir. Dağıstanlar gəlinə birinci növbədə əlbəttə qəhrəmanlar yada düşür. Məşhur qəhrəmanlar Şeyx Şamil, onun məşhur əfsanəvi naibi Hacı Murad və digərləri. Bilirəm ki, sizin ayrılığı bir Hacı Murad olmalıdır. Dağıstan, bilirsiniz ki, fiziki cəhətdən güclü insanların məkənidir. Güləşçilər, dünyanın ən çox belə deyətədən başda saysaq, Dağıstanlar ən çox dünya çempionu verilmiş insanlardır. Amma Dağıstanlar həm də ruh insanıdırlar. Şeir, poeziya vətənidir və musiqi vətənidir. İndi bu gördüyümüz, məsələn, Rəsul Həmzatovu gördünüz, Murad Qazdayı gördünüz, yaxını bir tərəfdə poeziya, bir tərəfdə musiqi və necə o sintez olur. Murad Qazdayı bizim doğma insanı dedim ki, o Bakıda Anadolu filmdə gördünüz, Bakıda o Bülbül adına İqtisad Musiqi Məktəbində oxuyubdu, sonra Azərbaycan Dövlət Konservatoriyasında oxuyubdu. Özü danışdı ki, deyir Üzeyir Hacıbəyov, Kasiyemədən o otağı orada oynayır, bizim görüşümüz oldu. Yəni, məyyən məndə xoşbəxtdir insandakı həmin Üzeyir Hacıbəyli festivalının indi iştirakçısıdır. 2 gün ona həsr olunubdur və o Üzeyir Hacıbəyovun yanında, belə deyək ki, gənc bir insan kimi onu görübdür. O məktəbdən keçibdir. O Azərbaycan Musiqi Məktəbindən keçib və Dağıstanda öz
hər mənada, geniş mənada musiqi məktəbi yaradıbdır. Yəni, bəstəkarlıq məktəbi, dirijorluq məktəbi və indi mən gördüm ki, çox fəxrləndir ki, mən uşaqlar üçün məktəb yaratmışam arasında. Deyir, neçə yaşından? 4 yaşından gəlirlər olar və onlar necə gəlirlər, onları necə böyüdür, necə qruplara ayırır, necə keçir. Yəni, insan o zaman xoşbəxt olur ki, o sevdiyi bir, gözəl bir sənət olur. Musiqidən sevimli bir şey yoxdur. Musiqini hər kəs sevir. Bir insan desə ki, mən musiqini sevmirəm, biz ona vəhşi kimi baxarıq. Çünki mümkün deyil musiqini sevmək. İnsan oranın içində də musiqi var, ətrafında da musiqi var. Gözü, qulağı, ürəyi musiqi ilə döyülür. Və insan xoşbəxt olur ki, bu sənətlə məşğul ola bilir. Yaxşı məşğul olur. O dərəcədə məşğul olur ki, onun musiqisini insanlar eşidirlər, insanlar duyurlar, insanlar sevirlər. Murad Qarşınayev o cür insanlardandır və musiqisi də çox geniş spektrdə fəaliyyət göstəribdir. Yəni, bu simfonik musiqisi, instrumental musiqi, kamera musiqisi, mahnı, romans, baletlər, kino musiqisi, teatr musiqisi. Yəni, burada peşəkar musiqiçilər olduğu üçün mən üzərimə bu musiqini təhlil edəməklərimə götürürəm, bunlar danışacaqlar. Mən sadəcə onu demək istəyirəm ki, bu musiqidə də geniş diapazonlu, geniş ürəkli bir insandır. Və mən fəxr edirəm ki, Xəzər Universiteti kimi bir universitet var, onun yaranması da mənim də əməyim olubdur. Və bu universitet indi Azərbaycanın, Qafqazın, dünyanın mədəniyyət və elm, təhsil, elm təhsil mərkəzlərindir, mədəniyyət mərkəzlərindən birinə çevrilibdir. Bu salonda dünyanın çox müxtəlif yerlərindən gəlmiş uşaqlar əyləşiblər, tələbələr əyləşiblər, müəllimlər var dünyanın hər tərəfindən gəlmiş. Qoyurlar bu gün Murad Qarşınayev musiqisindən həzz alsınlar. Təbrik edirəm sizi, xoş gəlmişsiniz. Bəstəkarlar İtfaqının katibi, əməkdar İncəsənət xanimi, bəstəkar Sərdar Fərəcan. Axşamı seyir olsun, hörmətli xanımlar, cənablar, hörmətli hamd etməli, hörmətli Murad Qarşınayev. 1972-ci ildə Azərbaycan Konservatoriyasının 50 illik münasibəti ilə bir gözəl fotoalbum nəşr olunmuşdur və orada Üzeyir Hacıbəyovun şəkili öndə gəlirdi və Azərbaycan Konservatoriyasının 50 ildə qazandığı nailiyyətlər əks olunurdu və sonraki səhifələrdə Azərbaycan Konservatoriyanı bitirən məşhur və Azərbaycan Konservatoriyasının şöhrətləndirən insanların, şəxsiyyətlərin şəkli var. Və orada Murad Qarşınayevin də şəkli var. 1972-ci il, 28, 46, demək 50 ilə yaxın bir zaman keçib və o zaman artıq Azərbaycanda Murad Qarşınayevin adı Azərbaycanı şöhrətləndirən, Azərbaycanı iftixar gətirən bir şəxsiyyət kimi onun adı hallanırdı, kitablarda şəkilləri verilirdi. Doğrudan da biz bugün Murad Qarşınayevin həyat yaradıcılığını izləsək, o çox gənc yaşlarından, öz böyük istedadı ilə, öz böyük zəhməti ilə nə qədər böyük nəticələr əldə etdi. Özü bayaq Murad mənim qeyd edir, 24 yaşında konservatoriyanı bitirirkən artıq onun nə qədər simfonik kamera əsərləri var idi ki, məşhur idi, sevilirdi. Onun əsərini Niyazi ifa edirdi. Lakin Murad Qarşınayev babalarının yurduna, Dağıstana getdi. Oradakı xalq mahnılarını, xalq rəqslərini, adət-ənənələri öyrəndi. Və Dağıstan musiqisinin bütün incəliklərini, dərinliklərini mənimsəyərək və onları yenidən öz yaradıcılıq süzgəcindən keçirərək dünyaya açdı. Və təsadüfi deyir ki, çox gənc yaşlarında, 1968-ci ildə artıq Leningrad Kirov teatrı birinci Dağıstan baletini tamaşaya qoydu. Bu, kiçik Dağıstan Respublikası üçün çox böyük nailiyyət idi. Çünki həmin teatrda, Leningrad teatrında keçən əsrlərdə Çaykovskinin, Glazunovun baletləri qoyulurdu. Və bu baletlərlə yanaşı Murad Qarşınayevin əsərləri artıq səhnədə idi.
Lakin Murad Qajılayev təkcə səhnə musiqisi ilə yox, onun nə qədər simfonik əsərləri, onun müzikalları, Moskvanın digər şəhərləri repertuarındaydı. Onun mahnıları dillər əzbəri idi, onun fortepiano musiqisi, onun kamera musiqiləri, bütün musiqiçilərin repertuarındaydı və dünyaya yayılmışdı. Və 20-ci əsrin artıq sonlarına doğru cəsarətlə demək olar ki, Murad Qajılayev bütün planetə məxsus bir bəstəkardır. Çünki onun musiqisinin səslənmədiyi bir göşə yox idi. Görün, bir Dağıstandan bütün planetə yol aça bildi və Murad Qajılayevin bu bacarığı, istedadı, zəhmət sevərliyi nəticəsində görülən bu iş əlbəttə ən böyük alqışlara layiqdir. Murad Qajılayev bugün bir bəstəkar kimi doğrudan da öyrənilməyə, tədqiq edilməyə layiqdir. Həm də o gözəl bir nümunədir. Bugün bizim Azərbaycan bəstəkarları üçün gözəl bir nümunədir. O bugün bizim gənclərimiz üçün gözəl bir nümunədir. Və baxın, bu yaradıcılıqda bütün müasir texnikalarla bərabər xalq musiqisi nə qədər gözəldir. Azərbaycan musiqisi, Azərbaycan musiqisinin gözəl intonasiyaları nə qədər onun yaradıcılığında öz əksini tapmışdır. Həm də Murad Qajılayev həmişə bizim bu. Baxınız, o yaradıcılığının ilkin çağlarında Böyük Nizami Gəncəvinin əsərlərinə müraciət edib, Nazım Hikmətin əsərlərinə müraciət edib. Azərbaycan dəstəkarları ilə, Azərbaycan xalq musiqiçiləri ilə bayaq ekranda da gördük, Qulu Əsgər olan Murad Qajılayev ən gözəl dostluq münasibətində olub. Hətta onun Nizami freskalarında da Qulu Əsgərovun muğamı onun ifasını, zəksini takmış. Ümumiyyətlə, Murad Qajılayev Dağıstanda da yaşayır, Moskvada da yaşayır, dünyanın əksər ölkələrində qastronomlarda olur, lakin Azərbaycanlı olur. Və ona görə də biz bugün Murad Qajılayevi ən böyük Azərbaycanlı kimi salamlayırıq. Murad Bey, мы приветствуем вас, мы любим вас, мы гордимся вами. Ваша музыка прекрасна и бессмертна. И думаю, что всегда мы должны встречаться, потому что ваш каждый приезд в Азербайджане – это настоящий праздник. Вам только здоровья, здоровья и долгой жизни. Дорогие друзья, радость, которая переполняет мое сердце вот уже три дня, безмерно. Безмерно, потому что я почти ровесник дорогого, любимого мною Мурада. Но мы не видели с ним до 21 числа. С 85-го года. Можете представить, сколько лет мы не виделись? Встреча произошла во дворце. Я поднимаюсь наверх, чтобы увидеть его. Он выходит с Валидой Ханум, вдруг остановился. Я думаю, интересно, узнает он меня и не узнает. Вдруг говорит, Алик, это ты, с ялочки посмотрел. Вот это радость, который я был наполнен в тот момент, все эти дни меня сопровождало. Но самое главное, мы не успели поговорить. Естественно, у него много дел, праздник, много людей, которые хотят с ним видеть. В тот день мы не поговорили, но мы сегодня успели поговорить. А меня волновал один вопрос. Я мечтал поставить какое-нибудь музыкальное произведение, написанное рукой моего гениального друга, чтобы музыка через меня воплотилась на сцене какого-то театра. В прошлом году я ставил спектакль в Караганде, в Казахстане. Там великолепный театр, хорошо поющие люди, обученные, театр профессиональный. Я задаю вопрос, я говорю, Мурат, скажи, вот мне только хочется услышать тебя. У тебя есть какое-нибудь произведение, достойное воплощение в одном из театров? Он говорит, конечно, есть. Я мечтаю, что у меня есть мюзикл.
оперета. «Валида» называется. Мне сразу стало легко. Так, так и что, а в чем дело? Что? Он говорит, а поставить надо. Нет вопросов. Я могу завтра же позвонить. Мне говорят, завтра не надо. Через месяц будут готовы ноты, клавир, партитура, записанные оркестровые голоса. То есть весь материал. Я говорю, через месяц я могу получить, через два месяца я могу за месяц выучить, сочинить спектакль, поехать, предложить Карагандинскому театру. Пока что мы договорились так. Вот, пожалуй, а говорить о Мураде, настолько сейчас много сказали композиторы добрых, искренних слов, идущих от сердца, поверьте мне, мое сердце воспринимало эти речи. И я, ну что, повторюсь, сказать, что он гениален, да, он гениален. Он молодой, красивый, да, молодой, красивый, а почему нет? А почему нет? У нас еще все впереди. Обязательно. Поэтому, дорогие друзья, я приветствую моего дорогого Мурада и думаю, что вы меня поддержите. Здоровья, счастья, радости и огромных творческих успехов. Ура! Каянка Валентина Адажа. Oh,
biraz da. Seyide Pakzade.